İşğaldan azad edilən rayonlarımızda yenidən qurma və bərpa işləri tam sürəti ilə davam edir. Bir neçə gün əvvəl dövlət başçısı Prezident İlham Əliyev Şuşaya səfəri çərçivəsində Daşaltıda görülən işlərlə də tanış oldu. Kəndin müasir tələblərə cavab verən yenilənəcək siması artıq formalaşdırılıb. Şuşa şəhəri üçün strateji əhəmiyyət daşıyan Daşaltı kəndinin bərpası qarşıya qoyulan əsas məqsədlərdəndir. Kəndin inkişafı, burada məskunlaşacaq əhali üçün rahat və sağlam yaşayış mühitinin yaradılması, sakinlərin məşğulluq sahələri və istirahət zonaları ilə təmin edilməsi prioritetlərdəndir. Burada ictimai və yaşayış mərkəzlərinin, mədəniyyət və təhsil ocaqlarının qurulması, sosial və ictimai obyektlərin inşası, turizm sahələrinin yaradılması, ərazinin yaşıllaşdırılması, bir sözlə Daşaltının təbii gözəlliyinə biraz da gözəllik qatıb ən müasir kənd modelinin yaradılması nəzərdə tutulub. Birinci növbədə soydaşlarımızın yaşaması üçün 220 ailə ora köçürüləcək. Bu 220 ailə 1100 nəfər insana əhatə edəcək. Eləcə də orada evlərin tikilməsi, çox müasir bir şəkildə evlərin tikilməsi və 65 hektar yer ərazini əhatə edəcək. Burada məktəblər tikiləcək, mədəniyyət ocaqları, sosial deməli, təyinatlı obyektlər və ən nəhayət onu deyək ki, çox müasir bir orada yaşayış məntəqəsi olacaq. Əlbəttə bu ölkə prezidentinin imzaladığı sərəncam var, birinci böyük qayıdış deməli, sərəncamı, proqramı və bu proqram çərçivəsində bu işlər həyata keçirilir. Kəndin çox böyük turizm potensialı da nəzərə alınıb. Burada özəl sektor üçün investisiya zonasında nəzərdə tutulan evlərin və turizm obyektlərinin tikintisi işləri də aparılır. Daşaltıda 2,4 hektar ərazidə kənd üslubunda otel və istirahət mərkəzi tikiləcək. Otel kompleksi 2 mərtəbəli 10 binadan ibarət olacaq. Ümumilikdə 48 nömrədən ibarət olacaq kompleksdə restoran, əyləncə və idman sağlamlıq mərkəzləri, uşaqlar üçün oyun meydançası, istirahət parkı yaradılacaq. Bütün bu yaşı obyektləri, turizm mərkəzləri, otellər hamısı həm həmin ərazilərin gəlirlə təmin olunmasına imkan verəcək, həm həmin ərazilərdə məşğulluğun təmin edilməsinə imkan verəcək, həm də eyni zamanda həmin ərazilərdə yerli və hökumət əhəmiyyətli vergilərin formalaşmasına gətirib çıxaracaq. Daxili tələbatda mövcud elə öz insanlarımız, öz vətəndaşlarımız da bu əraziləri gəzmək və istirahət eləmək fikri istəyirlər. Eyni zamanda da xaricdə olan həm vətənlərimiz, həm də xarici turistlər üçün də bu ərazilər maraqlıdır. Buna görə bu sahələrdə bu istiqamətdə inkişaf etdirilməsi həm həmin regionun iqtisadiyyatını formalaşdıracaq, həm də məşğulluğu təmin edəcək. Kənddə həmçinin məscid, bayraq meydanı, informasiya mərkəzi, qonaq evi, xalq sənətkarlığı emlatxanaları, qida məhsullarının satış köşkləri, ictimai yaşı və ticarət obyektləri də inşa ediləcək. Eyni zamanda sərgi salonu, uşaq bağçası, inzibati bina, tibb məntəqəsi, klub icma mərkəzi, otel və istirahət mərkəzi, aktiv turizm və istirahət zonalarının yaradılması da planlaşdırılır. Bildirə Mikayılı, Cavid Şərifov, Emin Əhmədzadə, Telesəhər.